Ermənistanın təcavüzü nəticəsində sahibkarlıq subyektlərinə dəymiş maddi zərərin təsirinin azaldılması, sahibkarlıq fəaliyyətinin davamlılığının təmin edilməsi məqsədli İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidməti bu vergi ödəyiciləri üzrə maliyyə sanksiyalarının tətbiq edilməsini nəzərdə tutan qərarları tam şəkildə ləğv edib. Dövlət Vergi Xidmətinin Hüquq Baş İdarəsinin rəis müavini Anar Rzayev qərarı şərh edib. Onun sözlərinə görə Dövlət Vergi Xidməti tərəfindən inzibati icraat haqqında qanun, vergi məcəlləsi və digər normativ hüquqi aktlar nəzərə alınmaqla cəbhəyanı ərazilərdə fəaliyyət göstərən və zərər görmüş sahibkarlar üçün maliyyə sanksiyalarının tətbiqini nəzərdə tutan inzibati aktlar ləğv edilib və həmin qərarlar üzrə maliyyə sanksiyalarının silinməsi ilə bağlı aidiyyatı vergi orqanlarına müvafiq tapşırıqlar verilib. Ümumiyyətlə, bu qərar əsasında bütövlükdə 2013 vergi ödəyicisi üzrə cəmi 6 milyon manat və ondan yuxarı məbləğdə maliyyə sanksiyaları ləğv edilmişdir və həmin maliyyə sanksiyalarının ləğv edilməsi ilə bağlı bir məsələni də qeyd edək ki, bu əsas etibarilə işğal altında olan, tam və qismən işğal altında olan ərazilərdə vergi çotunda olan vergi ödəyicilərin və eyni zamanda cəbhə boyu ərazilərdə, hansı ki 27-sindən etibarən bugünə qədər Ermənistan hərbi birləşmələrinin, qanunsuz hərbi birləşmələrinin artilleri zərbələrinin nəticəsində ziyan görmüş cəbhə boyu əraziləri xüsusilə qeyd etmək lazımdır. Bura Bərdə, Beyləqan, Ağcabədi, Tərtər, Curanboy, Naftalan, Daşkəsən, Gədəbəy və digər rayonların qeyd etmək olar.